Bərdədə iki mini avtomobili iri buynuzlu heyvanları vurub. Qəza nəticəsində 4 ədəd camış tələf olub. Hadisə rayonun Hacalı kəndində qeydə alınıb. Ağcabədi rayon sakini 1993-cü il təvəllüdlü Hüseyn Əli Heydaroğlu Məmmədli idarə etdiyi Mercedes markalı mini avtomobili ilə Mingəçevir Bəhrəmtəpə magistral yolunda hərəkətdə olarkən Hacalı kənd sakini Yaqub Yusuboğlu Şərifova məxsus yolu keçmək istəyən camış sürüsünü vurub. Hadisə zamanı 4 ədəd iri buynuzlu heyvan tələf olub. Avtomobilə də xeyli maddi ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Mən Bərdə rayonunun Hacarlı kəndindən Şərifov Vaqif Usuboğlu. Hadisə belədir də, bizim bu kəndin böyründən asfalt çəkilir. Örüşümüz də gedir bu, asfaltın qırağından gedir, çıxır örüşə. O vaxtı burada yol qoymadılar, yol çəkməyiblər. Nə bunun qırağına, dəmir çəkməyiblər. Bizim bax bu kənd qalıb pis vəziyyətə. İki həftədən bir, bir həftədən bir, üç gündən bir, bir də görürsən malın beşin, üçün maşın qırdı. Nə bura mal keçidi qoymadılar, nə bura mal ladar qoymayıblar, nə bura mal şəkili qoymayıblar. Bax, belə pis vəziyyətdə qalmışıq. Var, var mal şəkili. Var, indi ladar yoxdur. Varsa da ona baxan yoxdur. Sürətlə gəlir, malı qırır, gedir elə. 3 gündən bir, 5 gündən bir bu kəndin malın qırır. 4 baş malımızı, 4 baş camışımızı maşın vurub. 2 baş malımızı da haradasa bir ay bundan qabaq, 2 ay bir ay olar, hə. 2 baş malımızı da vurub, heç bir bizə də heç nə ödəməyiblər, nə pul veriblər, nə... Şərəfxanov Kamil Nəsiboğlu, Hacarlı kənd sakini, Bərdə rayonu. Qardaş, bax, ayın 22-si günü səhər saat 9-da yolun Ağcabədə istiqamətində gedən maşın sağ tərəfdə, bax bu yüzdə, öz travasında da yox. Maşını, o bir maşını avqon eləyib keçdi, gəldi dux, sarı xəttdən də çölə, mənim bir qoynumu vurdu, getdi, quzulu qoynudu, quzusu qaldı məliyə. Şofir də biraz əyin qoydu tormuza, saxlamaq istərdi, saxlamadı, qaçdı, çıxdı, getdi. 23-301 nömrəli KAMAZ-dır. 1000 dəfədən mən 102-yə 100 dəfə zəng eləmişəm ki, ay cəmaat, mənim hüquqlarımı nə olar, təmin eləyin, dövlət sizi bura qoyub ki, bu xalqın hüquqlarını təmin eləyin. Elə deyir, sənin işinə baxacaqlar, 10 gün iş müddətində sənin qoynunu vurub gedən adam tapılacaq, hələ də tapılır, gün ay neçəsidir. İki nəyi ondan qabaq vururlar. Ya qardaş, bunu olmaz da, bu yol çəkilir. Bu gün neçə heyvan? Allah kömək olsun. Dört, bir, hər hənin iki nəyi var, onda asfaltı keçəndə bizim mal örüşümüz. Bu, bu xəsiliyə gedən ala qapı tərəfdədir. 15 hektar mal örüşümüz var. Oradasa 5-6 min manat. 5-6 min manat. Belə olar, olmaz axı. Və yaxşı, bu kəndlinin də qazandığı, saxladığı bu 4 dənə maldır da. Kətdə gətirib bu 200 dənə mal saxlamır, bunu da gündə biri gəlsin, vursun, getsin, elə olar.